Bismillahirrahmanirrahim. Əziz gənclərimiz, bu çıxış edəcəyimiz mövzunu sizin baranızda bir mənalı olaraq həsr etməyi biz özümüzə borc bildik. Çünki sizlər bizim üçün çox dəyərlisiniz. Həqiqətən gənclər hər bir cəmiyyətin, hər bir toplumun, hər bir xalqın gələcəyinin qurucusudur. Gənclərimizin hansı istiqamətdə inkişaf etməsi o cəmiyyətin, o xalqın, o toplumun taleyində təsir qoymuş olur. Diqqət yetirməliyik ki, bütün zamanlarda vətənpərvər, milli və mənəvi dəyərlərə bağlı olan gənclərə ehtiyac duyulur. Çünki bir cəmiyyətin sağlam düşüncəli inkişafı yolunda sağlam təfəkkürə sahib olan gənclərə ehtiyacı vardır. Bugünün sağlam düşüncəli gəncləri gələcəkdə həmən toplumun, həmən cəmiyyətin, həmən xalqın milli və mənəvi dəyərlərinin sütunlarını öz çiyinlərində daşıya bilən fərdlərdir. Bu yöndən sağlam vətəndaş, möhkəm ailə, bütöv cəmiyyət və güclü dövlət naminə bütün əlimizdən gələn səyləri və töhfələrimizi verməliyik. Əziz gənclərimiz, siz biz üçün dəyərli olduğunuz üçün bu mövzunu sizə həsr etmiş olduq. Allah gənclərimizi maddi və mənəvi xəstəliklərdən hifz eləsin. Vəssalamu aleykum və rəhmətullah və barakatuh.